Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur. Kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. COVID-19 peyvəndi ilə insanları çipləşdirmək şayədir, elmə əsası yoxdur. Baku.ws Qafqaz İnfoya istinadən xəbər verir ki, bunu Təbib Elmi Komitəsinin sədri Profesor Akif Qurbanov İctimai Televiziyada yayımlanan diqqət mərkəzi verilişində deyib. Çipləşdirmə məsələləri artıq modern dünyanın bir istiqamətinə çevrilib. Yəqin insanlar onun üzərindən belə fikirləşirlər. Hətta insanlar könüllü şəkildə gedib uşaqlarını, özlərini çipləşdirirlər. Ancaq çox təəssüf ki, insanlar COVID-19 vaksini haqqında fikirləşərkən onların ağlına dərhal çipləşmə məsələsi gəlir. Bu fikirlərin heç bir əsası yoxdur. İnsanları kimsə çipləşdirmək istəsəydi, onu başqa üsullarla edərdilər. Ən azından onu körpələrə vurulan vaksinlərin tərkibində edərdilər. Daha bu cür bütün əhali kütləsini nəzərdə tutulan preparatla yox. Mənə elə gəlir ki, bu iddia əsasızdır. Kiminsə ortaya atdığı, hansı məqsədlərə xidmət etdiyi məlum olmayan tam əsasız bir şeydir.